Azərbaycan Respublikasının ərazisində yarılmış iqlim tipləri. Ölkə ərazisinin təqribən 50%-nə qədərini yarımsərx qurşu iqlimi təşkil edir. Bu ərazi Xəzər dənizinin sahillərindən 800 metr hündürliyə qədər, təqribən 608 metrə qədər ərazinə aid edilir. Quru subtropik iqlim kimi xəcədir. 2 tipə bölünür. Qışımlay keçən yarımsərx qurşu iqlimi, qışsız keçən yarımsərx qurşur iqlimi. Qış söykəsən yarımsəy qurşoğluğunun əsasən Naqçivanın Şəhrurdubat düzü ərazisini əhatə edir. Qışa uyğun keçən yarımsəy qurşoğluğu isə summer dəvət çobalığı, Abşeron qobuzdan Kür ərazı ovalığı, aşağı Aras boyu ərazisidir. Acınovur, Qeyran çöl, bir də Gəncə qəsəbəcəzəlinin müəyyən hissəsini əhatə edir. Yarımsəy qurşoğluğu Ərazisində əsasən yayda tropik hava ki, təsiri böyükdür. Bu ərazilər qəşətlağıdır, suvarma əkinçilidir, pambıqçılıqdır, taxılçılıq təsərrüfatıdır, qlüsubtropik meyvəçilikdir. Naxçıvan ərazisində isə çerdəli meyvəçilik təsərrüfatı vardır. Bu ərazilər eyni zamanda üzümçülük təsərrüfatı vardır ki, Abşeronlu Ağşanı, Qaraşanı üzüm sortları yetişdirilir. İkinci gəlir Azərbaycan ərazisində mülayim iqlim tipi. Mülayim iqlim tipi təqribən ölkə rəisinin 30 faizə yaxın ərazisinə aiddir. Üç tipə bölünür. Yay qura keçən mülayim iqlim tipi, qışı qura keçən mülayim iqlim tipi, bir də yanıltarlı bərabər paylanan mülayim iqlim tipidir. Yanıltarlı bərabər paylanan mülayim iqlim tipi əsasən lənkəran ovalla tərs sahlan qoşulacağı ərazidir. Böyük Qafqazın cənub zərasidir. Bir də Qusar məhəllə üzrədiyini əhatə edir. Yay qura keçən mülayim iqlim Lənkəran vadisi, Talış dağlarının müəyyən ərazilərinə aid edilir. Böyük Qafqazın cənub-şərqi, Kiçik Qafqazın cənub-şərqi aiddir. Qışa qura keçən mülayim iqlim deyilsəm, əsasən Qanıx-Əliçay vadisidir. Kiçik Qafqazın dağətəyi zonalarında qışa qura keçən mülayim iqlim xarakteridir. Yay qura keçən mülayim iqlim yarant əsasən ilin soyuq dövrünə çəkir. Yaylarla, çaylarla suvarma da istifadə olunur. Meşələrin saxta yaranması üçün əlverişli şərait var. Üzü və kimyəvi baxımdan üstündür. Lənkəran zonasında sar torpaqlar formalaşmışdır. Çayların qidalanmasına yağış və yeraltı sular üstünlük təşkil edir. Qurtubətliyim xüsusidir. Bu ərazilərdə sitrus meyvəçilik, faraş tərəvəz və çayçılıq təsərrüatı var. Qışa qura keçim uyğun istehləmin qanqərsəz zonasında daşlı, daşlı paltosullar müşahidə edilir. Tağalçılıq, tütünçülük, qərzəli mevrətlə inkişaf etmişdir. Introzonal landshaft formalaşmışdır. Çəmən meşə, alvyən çəmən torpaqları formalaşmışdır. Yağıntılar da əsasən ilin isti dövründə düşür. Ümumiyyətlə mülayim iqlim tipinin yarımsəliqə qurşoldan fərqləndirən odur ki, dəmiyə ikinciliyi üstündür. Daha çox yarım tipləri ayrılır. Meşələr əsasən bu iqlim tipində formalaşmışdır. Yarər sey qurşuldursa dediyimiz kimi fizikaşlımadır, düz radiəsidir. Yovşan, şoronotu ifimlili bitkilər, eyni zamanda qurusuq toy meyvəçili, pambuqçuluq, təsərrüvatı vardır, üzümçülük təsərrüvatı vardır. Bilək tübəti həmsalı vahiddən kiçikdir. Ölkə ərazisinin təqribən 20% ərazisi isə soyuq iqlim tipi əhatə edir. Soyuq iqlim tipi 1000 metrdən 2 metr yüksəkliklər arasında yerləşir. Bu ərazilər əsasən yay otlaqları və biçənəklər üçün xarakterikdir. Yay quraq keçən soyuq iqlim tipi əsasən Ağdaxvanın dağlıq ərazisinə aiddir. Orta dağlıq sonasından yüksək dağlığa qədərdir. Qışı quraq keçən soyuq iqlim əsasən Kiçik Qafqazın dağlıq zonaları, bir də yan silsilələrin Böyük Qafqazın şimal şəhr sonasındadır əta edilir. Bilə bərabəryanlı söyüqlüm tipi isə təqribən böyük Qafqazın cənubsəsində, bilə qışı qulaq keçən söyüqlüm qismən Talış dağlarında rast gəlinir. Daha seçdiksə dağ tundra igrim tipidir. Dağ tundra igrim tipi təqribən 2700 metr yüksəklikdələşir. Bu ərazilərdə əsasən böyük Qafqaz dağları zonasıdır. Yansızlığın qəlbi baş Qafqaz zonasıdır. Volkanik dağlar zonası, mürəvdağ zonasıdır. Bir az zonasına rast gəlinir ki, burada da artıq ibtəi tovrulu torpaqlar nədir? Formalaşmışdır. Azərbaycan arasında Acqnor az alçaq dağlıqdan böyük Qafqaz yüksək dağına qədər ilim tutanın arçılığı birinci gəlir. Qışım lahm keçən yarım sələ qurşuluğu. Qışı qorayacam lahm səqilim. Yağıntılar bərabər paylanmış səqilim. İlboy bolur tübətli soyuqluq, tağ yüseyisə tağtonluq dilimin aiddir. Samur dəvəçi ovalıdan Böyük Qafqazın yüseyi təpəsinə qədər qışın loyi keçən yarımçay qurşəlimi, yantlar bərabər planlı loyi dilim. Qışı qura keçən soyuqluq, tağ yüseyisə tağtonluq dilimi aiddir. Min keçir sanbarından eyni zamanda Kür arazovalından Hüseyn təlığa doğru qışım laym keçən yarım səqur səqilimi gəlir. Daha sonra qışı quraq keçən mülaim səqilimidir. Daha sonra qışı quraq keçən soyuq, yüksək dağlarda isə dağ tundra iqrəminə aiddir. Naqsvan əraziboy düzəlinin yüksək ərazidorusa qışı soyuq keçən yarım səqur səqilimi yay quraqisdir. Yay quraq keçən səqilim daha yuxarıda isə dağ tundra iqrəmi tipi aiddir. Lənkəran ovarlığının yüksək dağlarda gəldiyi sə isə bu ərazilər də əsasən yay qələcəyin müəmimsiqlimdir sonra gəlir bərabər yanıtı müəmimsiqlimdir daha sonra yay qələcəyin bir də müəmimsiqlimdir bu 7 göstərilən məntiqə qışı qələcəyin söyüb iglim tipi nədir səciyəvidir